Özünü məşğulluq Azərbaycan Respublikasının məşğulluq haqqında qanunun 1.1.15-ci maddəsində qeyd olunduğu kimi şəxsi müstəqil sürətdə və yaxud dövlətin dəstəyi ilə özünü işlə təmin etməsi deməkdir. Az təminatlı ailələrin sosial rifahını yüksəltmək məqsədi ilə sosial siyasət sahəsində özünə məşğulluq tədbirlərinə xüsusi yer ayrılır. Azərbaycan Respublikası Prezidentinin 7 aprel 2016-cı il tarixli 1941 nömrəli əhalinin özünə məşğulluğunun təmin olunması sahəsində əlavə tədbirlər haqqında sərəncamına əsasən özünü məşğulluq proqramı həyata keçirilir. Bu proqram çərçivəsində az təminatlı ailələrə fərdi təsərrüfatlarının təməlini qoymaq və ya inkişaf etdirmək üçün dövlət vəsaiti hesabına ailəyə birbaşa natura şəklində mal, material və digər əmlakın verilməsi dəstək göstərilir. Ailə təqdim etdiyi biznes plana uyğun olaraq istehsal və ya xidmət avadanlıqları ilə təmin edilir. Bu, dövlət özünə məşğulluq proqramı digər ölkələrdəki təcrübədən fərqləndirən cəhətdir. Özünə məşğulluq proqramına kimlər cəlb edilə bilər? Özünə məşğulluq proqramına Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında dövlət məşğulluq xidmətinin yerli qurumlarına və dost mərkəzlərində işsiz kimi qeydiyyatı olan vətəndaşlar cəlb oluna bilər. Eyni zamanda mülkiyyətində pay torpağı olub, digər məşğulluğu olmayan iş axtaran şəxslər də bu proqramdan yararlana bilər. Proqramda iştirak etmək qaydaları. Özünə məşğulluq proqramında iştirak bir neçə mərhələdən ibarətdir. İlk növbədə iştirak etmək üçün Azərbaycan Respublikasının Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında dövlət məşğulluq xidmətinin yerli orqanlarına qeydiyyatda dayanmaq lazımdır. Nazirlik tərəfindən məşğulluq orqanlarında işsiz və iş axtaran kimi qeydiyyata alınmış və özünü məşğulluq fəaliyyətini qurmaq üçün potensial imkanlara malik şəxslər müəyyən olunur və biznesin təşkili ilə bağlı bir aylıq təlim kurslarına cəlb edilirlər. Beynəlxalq Əmək Təşkilatının baş təlimçisinin iştirakı ilə hazırlanmış təlimçilər tərəfindən keçirilən təlim kurslarında iştirakçılar biznes fəaliyyətinin təşkili ilə qədər zəruri bilik və bacarıqlara yiyələnirlər. Kursları başa vuran və qiymətləndirmə zamanı biznes planları uğurlu hesab edilən işsiz və iş axtaran şəxslərin seçdikləri iqtisadi fəaliyyət növləri üzrə özünü məşğulluq fəaliyyətinin təşkili üçün onlar aktivlərlə təmin olunurlar. Bu aktivlər natura şəklində material, avadanlıq və digər əmlakın 2 il müddətinə müqavilə əsasında verilir. Aktivlər verildikdən sonra da proqram iştirakçılarına biznesin idarə edilməsi və inkişafı ilə bağlı müvafiq məsləhətlərin verilməsi təmin edilir və özünə məşğulluq fəaliyyətinin 2 il ərzində monitorinq aparılır. Müqavilə müddətinin sonuna həmin şəxsin fəaliyyəti təqdim edilmiş biznes plana uyğun olduqda verilmiş əmlak özünə məşğulluğa cəlb olmuş şəxsin mülkiyyətinə verilir.